bütün danışıqlar var indi. Bəli. Montaj olunub, yoxsa hansı formada da ötürülüb məsələlər indi ola bilər. Və burada 2 gündən müharibə başlayandan 2 gündən sonra Putin davranış tərzləri, Lavrovun davranış tərzləri onu göstərir ki, bunlar çox əsəbidirlər. Yəni gərgindirlər. Gərgindirlər, gözləmədiyi situasiyanın üzləşdilər. Artıq bu bir üzə verildi. Onlar istəsələr daxilən onu istəmədən göy istəmirlər ki, onu bir üzə versin. Amma indi bu bilirsiniz də siyasi birlikləri olan insanlar təbii ki bunu hiss edirlər. Və biz də onu hiss elədik ki, bunda gərginlik var. Bu gərginlik nədən ibarətdir? O gözlədiyi formada hansı ki taktiki plan çizmişdir, o plan dağıldı. Bəli. Onların cızdığı plan dağıldı. 48 saat içində bunlar normalda Kiyevə götürmək istəyir. Ukrayna dövləti, Ukrayna hakimiyyəti, Zelenskinin siyasəti, ümumiyyətlə ona dəstək verən ölkələrin siyasəti Putinin o planını dağıtdı. Və bunlar növbəti planın həyata keçirilməsində artıq burada hiss olundu ki, müəyyən xaotik bir vəziyyət yarandı. Baxmayaraq ki, necə yenə də nəzarətdədir, amma böyük miqyasda xaotik bir vəziyyət yarandı və bu da təbii ki Rusiyanın əhval ruhiyyəsində çox ciddi təsir göstərdi. O cümlədən də bu hakimiyyəti qoruyan, hakimiyyəti idarə edən şəxslərin əhval ruhiyyəsində çox ciddi təsir göstərdi. Və burada bu informasiyalar da elə bilə yayılmır. Necə siz dediniz ki, Nəzməddin haqqında müharibə dövründə belə bəzi məlumatlar yayıldı. Amma ki, rəsmi məlumatlar hələ indi də bəlli deyil. İndi də biz bilmirik. İndi biz bilmirik ki, Nəzməddin Sadıqov DTX-da saxlanılıb mı, Nəzməddin Sadıqov ev dustağı olub mu, və yaxud da ki, Nəzməddin Sadıqov, bəziləri deyir ki, Nəzməddin Sadıqov aparırlar Türkiyəyə. O vaxt belə bir məlumatlar deyirlər ki, hələri qurlar qandallanıb. İndi bu məlumatlar demək ki, ictimaiyyətdə dolaşdı. Ondan sonra da müharibə bitdi və bitəndən sonra dedilər ki, Nəzməddin Sadıqov artıq ev dustaqlığına və yaxud da ki, harada saxlanırsa oradan buraxıldı, azaldıldı və indi də Nəzməddin Sadıqovla bağlı sonra bunun əmr verildi. Bir də Dubayda gördük biz bunu. Dubayda gördük, sonra əmr verildi, işdən çıxılması ilə bağlı, çıxarılması ilə bağlı əmr verildi və bu indi də bunun üstündə müəyyən məsələlər dolaşır. İndi ola bilər ki, orada da Şoygu ilə bağlı, Putinlə bağlı. Hər halda burada müəyyən başlar gedəcək bu müharibədən sonra. Çünki bu uğursuzluq, bu nəticəsizlik. Mən başlar gedəcəm. 12 gündür. 12 gündür bəli, bu başlar gedəcək. Bu 12 gündür. Bizim bu özə bu formada hücum taktikası seçmək. Baxmayaraq Rusiya da çox ehtiyatlı şəkildə bütün bunlara baxmayaraq ehtiyatlı şəkildə davranır məsələdə. Məsələn bu maksimum çalışırlar ki, burada sivil insanlar zərər çəkməsin, insanların üstündə bu ölüm hadisələrinin qarşısını maksimum dərəcədə təbii ki, sivillərin qarşısını almaq üçün maksimum dərəcədə çalışırlar. Və bu da ehtiyatlı davranmağın, çünki o bilir ki, onun da arxasında Rusiyaya qarşı hansısa bir ciddi sanksiyaların tətbiq olunması və ya da ciddi addımların atılması prosesi mərhələsi baş verə bilər. Ona görə də burada çətindir əvəzmə, çox çətindir və bu prosesdə bizim istəyimizdir ki, bu onlar bu məsələdə bu cür yanaşmamalıdırlar. Mən hesab edirəm ki, hər ikisində burada, hər ikisi prezidentin özündə burada bir müəyyən siyasi böyük miqyasda oyunların, qurulmuş oyunlara demək olar ki, bunlar özlərinə atdılar və bu prosesə razılıq verdilər. Təbii ki, bu hər iki ölkənin bütün mənalarda geriləməsinə, inkişafdan dayanmasına xidmət edəcək prosesdir və bu özü bilirsiniz ki, heç bir anlaşma da əldə eləmək olmur. Hər ikisinin bu şərtləri elə bir ki, bir-birinə tamamilə ziddir. Ziddir və qəbul olunması qəbul deyil. Olunması şərtdir. Nə onu qəbul edəcək, nə bunlar onu qəbul edəcək. İndi yeni bir şərtlər ortaya çıxacaq mı, çıxmayacaq mı? Türkiyədə deyirlər, görüş məsələsi ola bilər ki, olsun. Orada hansısa bir anlaşma əldə oluna biləcək mi, bilməyəcək mi? Ən azından müharibənin bir müddətə qədər saxlanılması da bu danışıqlar prosesinin davam etdirilməsi anlaşması, razılığı əldə oluna bilərmi? Bax, bu çox çətin təbii ki, prosesdir. Çünki burada, yenə deyirəm, hər ikisi Putinin, məsələn, davranış tərzləri çıxdı 2 gündən sonra narkoman, nasist Zelenskini adlandırdı. Bə, bu siyasətçi yaraşmıyor bir daha şey, nasist, narkoman. Dövlət başçı retorikası deyil. Bəli, ümumiyyətlə, yox, Putin ümumiyyətlə o cür. Putin həmişə necə olub? Biz bir sözlə, məsələn, kiçik dövlətləri biz qoyuruq kənara. Kiçik dövlətlərdir. Biz bilirik ki, məsələn, Rusiya çox böyük dövlətdir. Çox ciddi iqtisadi və yaxud da ki, digər resurslara malikdir. Hərbi baxımdan da, digər silah baxımdan da, digər resurslara malikdir. Və ərazisi də çox böyükdür. Xalqı da çox böyük xalqdır. Amma bu cür davranış tərzi təbii ki, onun o necə ki, hansı statusu özünü qaldırmışdır Rusiyanı. O statusu, o tərz yaraşmır, təbii ki, yaraşmır. Amma bu onu göstərdi ki, deməli, burada bunların özlərinin yanlışlıqları olub. Hansısa məsələlərin doğru hesablanmadığı prosesi baş verib artıq, ona görə də bu o məsələlər də özündən çıxartdı onu və bu yenə də deyirəm ki, bu proses əslində qalanda görsənən odur ki, reallıqlar, nəticələr onu deyir ki, Rusiyanın sonudur. Elə bilir ki, Rusiyanın sonunun başlanğıcı mərhələsi bu dönəmdə başladı. Başladı. Bəli. Deməli, sual veriblər Putin